Müdafiə Nazirliyi. Ateşkəs rejimi Ermənistan tərəfindən çobudca pozulur. Ordumuza dəstək üçün videonu maksimum şəkildə bəyənin. Erməni dığaları bu tərz videolara dislike atır. Bugün saat 12:00-da ateşkəs elan olunması barədə razılıq əldə edilməsinə baxmayaraq, Ermənistan ordusu cəbhəni Ağdam, Tərtər və Füzuli Cəbrayıl istiqamətlərində hücuma keçməyə cəhd göstərib. Bu barədə reportda Müdafiə Nazirliyinə məlumat verilib. Eyni zamanda bir sıra yaşayış məntəqələrimiz Ermənistan silahlı qüvvələri tərəfindən artilleriya atəşinə məruz qoyulur. Düşmənin bütün hücum cəhdləri bölmələrimiz tərəfindən uğurla alınıb. Ermənistan ordusuna qarşı adaptiv cavab tədbirlər görülür, nazirlikdən bildirilib.